Bismillahirrahmanirrahim. İlahi süfrə proqramının həmişəki dostlara hər vaxtınız xeyir olsun. İftar ləhzələrinə yaxın bir anlarda xoş gördük. Səhər istudiyasından bu proqramı sizə təqdim edirik. Allah oruç namazınızı qəbul eləsin. Biz də Allaha şükür edirik ki, Ramazan ayının bu neçə müddətində imkanı var idi, sizin qulluğunuzdaydıq və əlbəttə ki, Ramazan ayının axırlarına yaxınlaşırıq. Bugün Ramazan ayının 27-ci günüdür. Həqiqətən bu son günlər qiymətli və mühüm günlərdir. Əgər Ramazan süfrəsindən bəhrə aparmamışıq, çalışaq, fürsət vardır. Həm ibadət cəhətdən, oruç tutmaq cəhətdən, həm də ki, ehsan etmək, itam etmək cəhətdən. İftar süfrələri demək olar Ramazanın axırlarında daha çox açılır və insanlar çalışırlar ki, bir yeməklə də olsa oruç tutanları itam etsinlər, iftar versinlər, onun savabını aparsınlar. Bu gün də proqramımızı başlayacaq cəbhə dövründə, əməliyyat zamanlarında mücahidlərin, şəhidlərin Ramazan ayında oruç tutmaqlarının xatirəsi ilə. Görək nədir? Birlikdə qulaq asırıq. Müharibənin ilk illəri idi və biz cəbhədə döyüşürdük. Hər gecə səhərə yaxın növbə ilə silahdaşlardan biri səhər süfrəsini tədarük görürdü. Həmin döyüşçü qardaşımız səhər yeməyi almaq üçün 3-4 kilometr uzaqda yerləşən mətbəxə getməli idi. Növbə mənə gəlib çatan gecə Ramazanın 10 yaxud 11-ci gecəsi idi. Mən dostum Əkbərlə birlikdə cip maşını ilə yemək almaq üçün getmək istəyirdik ki, düşmənin atəşləri başladı. Düşmən səngərdəki döyüşçülərin ərzaqla təmin olunması yollarını müəyyənləşdirmişdi və o gecə hücuma keçmək qərarına gəlmişdi. Biz atəş altında maşını xodladıq və yola düşdük. Mətbəxə çatdıq və qablarımızı doldurduq. Su və meyvə payımızı da götürdük. Qayıtmaq istədikdə gördük ki, yol çox güclü atəş altındadır və qayıtmaq qeyri-mümkün görünürdü. Artıq vaxtı itirirdik və azana yaxınlaşdıqca bizdə stres artırdı. Axı biz yeməyi azanadək çatdırmalıydıq, yoxsa silahdaşlarımız o başlanlıqsız qalacaqdılar. Rabitə xətləri də kəsilmişdi. Artıq səhər duasının nəvaları hər yerə yayılmağa başladı və bizim həyəcan və streslərimiz daha da artdı. Allahumma inni əsəluka bi'azamatika kulliha اللهم إني أسألك من نورك بأنوره. Dostum dedi ki, yaxşı gəl, heç olmasa biz o başlanlıq yiyək. Biz buna çalışdıq, amma alınmadı. Axı fikrimiz qalmışdı silahdaşlarımızda, onlar bu günü o başlansız oruç tutmalı olacaqdılar. Ona görə də biz də yemədik. Hava işıqlandıqdan sonra atəş kəsildi və biz qayıtdıq mövqelərimizə və silahdaşlarımızdan üzr istədik. O gün iftarımızı o başlanlıq üçün gətirdiyimiz yeməklə açdıq və sabahı gündən etibarən iftarlıq və o başlanlığı bir yerdə alıb gətirirdik ki, bu problem bir daha yaranmasın. İran İslam Respublikasının
tarix həyatı doludur nurlu səhifələrlə. Əgər bu gün İran İslam Respublikası siyasi cəhətdən aləmdə bir qələbə ələ gətirir, demək olar ki, 12 illik bir nüvə danışıqlarında bu günləri eşitdik ki, bir bəyaniyə verdilər və İran İslam Respublikası öz haqqını aldı. Əgər bu gün belə bir işlər mümkün olur və haqqını yerinə yetirir, bu həmən keçmişə bir zaman müharibə dövründə könüllü insanların iradə ilə, isar ilə candan keçmələrindən və o şəhadətlərdən qaynaqlanır, ondan mənbə alır. Ona görə də bu millətin, Əhl-i Beyt əleyhissəlamın aşiqlərinin yolu açıqdır və bilirəm ki, siz də dünyanın hər bir yerində yaşayırsınız. Ona görə ki, İran İslam Respublikası Əhl-i Beyt əleyhissəlamın ölkəsidir, Ağa İmam-ı Zamanın ölkəsidir və inşallah Əhl-i Beyt əleyhissəlamın maarifini çatdırmaqda öncüldür. Ona görə dua edirsiniz və bugünkü nüvə müzakirələrində artıq müqavilə imzalandı. Bunu da İrana bir qələbə hesab edirsiniz və şadsınız. Əziz tamaşaçılar, bugün dəvət etmişik cənab Həbib Məhkamdan, Quran müəllimidir. Hacı, çox xoş gəlibsiniz, təşəkkür edirik. Bu ləhzələrdə Allaha şükür edirik ki, sizlə birlikdəyik və sizin söhbətlərinizdən istifadə edəcəyik. Buyur. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Peygamber Ekrem belə buyururlar. لو علمت أمتي ما في رمضان من الخير لتمنت أن يكون السنة كلها. Mənası budur ki, əgər mənim ümmətim bilsəydilər ki, ماه رمضان‌da, رمضان ayında nə qədər xeyrat və bərəkat və asar var, Allahdan dərxas edərdi ki, ilin hamısını رمضان qərar versin. Mən sizin məhzərinizə əziz görənlərə, siz əzizlərə salam ədəb arz edirəm. Allah oruç namazı qəbul etsin inşallah öz təfəzzülü ilə, kəraməti ilə. Səy eləyək, Allahla çoxtər irtibatımız olsun. Bərnaməni tamaşa eləyin, müvəffəq olasınız, xidmətinizdəyik. Bəli. Hacı, ərz olsun ki, Ramazan ayında oruç tutanlar üçün rəvayətlərimizdə var ki, iki dənə fərəh və iki dənə şadlıq, sevinc olacaq. Bəli. Biri bu sevincdir ki, iftar ləhzələrində bunlar keçirirlər, xüsusən onları ki, iftar süfrəsində qohumları ilə, əqrəbaları ilə, yaxud yaxınları ilə, yaxud iftara çağıran qonaqlar ilə birlikdədirlər, iftarı gözləyirlər, bir gün susuz az qalıblar, sevinc adam hiss edir. Amma ondan böyük bir sevinc var və o qiyamətdə olacaq bizim əbədi həyatımızda ki, bugünkü həyatımız o həyatın müqabilində bir dənizin müqabilində elə bir, bir damla və qətrədən söhbət gedir. Müminləri, namaz qılanları, Allahın əmrinə itaat eləyənləri, demək olar oruç tutanları, biz istəyirik bugün bizə bundan danışasınız ki, Quranın ayələrinə əsasən o dünyada nə kimi mükafatlar, nə kimi gələcək, nə kimi həyat gözləyir? Onlardan bizə söhbət edin. Bəli, mən yeri var ki, işarə edəyəm Sure-i Mübarəkəyi Tur, ayat-i 17-22. Yəni, bu cür ərz eləyək ki, padaş və əcri müttəqilər ki, oruç tutublar, namaz qırıblar və müvəffəq olublar, ahirətdə nəticəsi hara yetişəcək? Bəli. Allahın vədələri. Əlbəttə, təkcə oruç tutmaq, namaz qılmaq deyil. Eyni zamanda hamısını riayət ediblər. Yəni oruç tutmaq bir guşəyə məsuliyyəti müsəlman yaşamaqdır. Mühim məsələdir özdə. Mühim məsələ, çox mühim məsələdir. Bəli. Bəli. Kilası Ramazanda adam tərbiyyət olar. Nəfsi islah olar. Və Allah ilin hamısında gərək biz eləmə müminlər müttəqi olaq. Mən mütəqi eləmişəm. Müttəqilər ki, bu dünyada Allahın sözünə baxırlar, itaat edirlər. Qiyamətdə bulan sərnivişçiləri, padaşları nə cürdür? Sure-i Mübarəkəyi Tur,
17-ci ta 22-ci ayıya kimi mən rastlayacağam təfsirlərdə. Neçə dənə buranın nəticəsindən ərz edirəm? Bəli. Biri budur ki, behişdə buran Allahın lütfindən ənva-i bağlarda və nemətlərdə olacaqlar. Bu bir. İkincisi, nemətlər bir qədri fəravandır ki, kamiyabi betul kamil, nişat, deyib gülmaqlar, xoş hallar, bir qəl məruf xiddəyəcan. Elə o ciddi sah beytər, ana dil olar. Ondan sonra, kim bunlar təqva riayət ediblər, Allahın sözünə baxıblar bu dünyada, özlərini günahdan hifz ediblər, Allah bunları qiyamətdə əzab-i cəhənnəmdən hifz ediyəcək. Gedəcəklər behişdə, belə əninə uzununa kef ediyəcəklər. Əninə uzununa. Adam tamaha düşür bu təfsirdə görəndə ki, mündaxı cəhət təqvani rəyət nəticəyə mütləqi yaşamaqdır. Və Allah muhtəmət canı verməzdə, bura nəticə zəhəmatdır. Bəli. Ondan sonra Allahın nimətlərindən behişdə azadi kamil, heç günə məhdudiyyət yoxdur. Hətta baxırdım ki, ağaçlar meyvələri ki var, şəhər birinin qəddi kutahı ola, ağaçlar ucada ola. Qurud ki, qutufaha tədlila. Ağaçlar gələcəklər, gələcəklər düz bunun ağzının müqabilinə. Bir zəhməti yoxdur o Allahın nimətlərindən bəhrəmənd olmaq. Hacı, çox təşəkkür edirəm. Bunları sürətlə keçməyin, bu ayələr həqiqətən danışmalıdır. Mən sürətlə keçirəm, bəni baxın deyir. Bəli, dünyada yiyib-içməklərin bir zəhməti də var da. Orada nəticəyə yiyib-içmək əsən müşkili yoxdur. Yəni, adam çox isə ehsas edərdimi edirəməz. Ayrı asar nəmrəzi. Burada çox yersən, narahat olursan. Orada o cür narahatçılıqlar da yoxdur. Dünya ilə qabili qiyas da behişdir. Nə nimətləri, nə vəslə, ayrı məsailə. Hacı, icazə verirsən, bir fasilə verək. Fasilə verək. Mənim sözüm yox. Hər nəsə əmr eləsiniz. Xaş edirəm. Bir video materialımız var. Quran yarışmalarından. Yenə İran İslam Respublikasında 32-ci beynəlxalq Quran yarışmalarının iştirakçılarının biri ilə həm söhbət olmuşuq. Ona birlikdə baxaq. İran İslam Respublikasının bir çox yerində də azan deyilib, o cümlədən Tehrandan bizə baxanlar varsa, oruç namazlarının qəbul olmasını Allahdan məsələt edirik. Buyurun, bax. فهو نذير وهو بشير وهو عبير معلم للإنسان وله مدح في القرآن. الفائز الثاني في هذه الدورة من المسابقات في مادة التلاوة من جمهورية مصر العربية محمود عبد الباسط، والذي اختير أيضا كالقارئ المنتخب في مادة الصوت والنغم والتلاوة عبر مقتضى مفهوم الآيات. بسم الله الرحمن الرحيم. الحمد لله وبعد. محمود عبد الباسط الحسيني. من محمود عبد الباسط Misir Ərəb Respublikasından İran İslam Respublikasında keçirilən Quran müsabiqələrinin iştirakçısıyam. Mən Quran ayələrini 9 yaşımda əzbərlədim və 14 yaşımda Quran tilavətinə başladım. Quran mədrəsələri və sonra Əl-Əzhər Universitetinin sayəsində Quran qiraətinin fənlərini öyrəndim və ustad Əbdülcavad Ətiyyənin yanında Quranı əzbərləməyə müvəffəq oldum. Ondan sonra idi ki, Əl-Əzhər Universitetində qiraəti 7 rəvayət əsasında öyrəndim. Təalləmtu fi cəmiyyətil Əzhər. Muhammədun ya Rasuləllah. Muhammədun ya Rasuləllah. Muhammədun ya Rasuləllah. بالكمال تأتي
هذه أولا منحة من الله سبحانه وتعالى منحة لأهل مصر Misirli qiraətçilərin tilavətdə yüksək səviyyəyə qalxmalarının səbəbinə gəlincə, mən bunu yalnız ilahinin Misir xalqına hədiyyəsi kimi qiymətləndirirəm. İkincisi, Əl-Əzhər Universiteti Quran əzbərləmə, qiraət fənləri və tilavətin üsullarını tam professional şəkildə tədris etməkdə mühüm rola malikdir. Bütövlükdə Misirli qiraətçilərin yaxşı səda və gözəl tilavət təqdim etmələri ilahi mühibətdir, ilahi bir vergidir. Səyədumu həzə fi Misr inşaəllah. Mərhum şeyx Əbdülbasit Əbdülsəməd çox təvazökar bir qari idi. İxlası yüksək həddi idi və ruhiyyəsi incə. Bu bahis olmuşdu ki, bu dərəcədə müvəffəqiyyətə və ustalıq dərəcəsinə nail olsun. Şeyx Əbdülbasit Əbdülsəməd İslam dünyasının ən məşhur qiraətçilərindəndir. Əbdülbasit Quran ayələrini ağzı ilə tilavət etmədən öncə onu qəlbi ilə oxuyardı. Fələysə bi qari, məhmə kəna səvtuhu xəsən. بسم الله الرحمن الرحيم شهر رمضان الذي أنزل فيه القرآن هدى للناس وبينات من الهدى والفرقان فمن شهد منكم الشهر فليصم ومن كان مريضا أو على سفر فعدة من أيام أخر يريد الله بكم اليسر ولا يريد بكم العسر ولتكملوا العدة
الشدة ولتكبروا الله على ما هداكم ولعلكم تشكرون وإذا سألك عبادي عني فإني قريب أجيب دعوة الداعي إذا دعان فليستجيبوا لي وليؤمنوا بي لعلهم يرشدون Bəli, Abdülbasit Əl-Hüseyrinin müsahibəsini eşitdik. Bu şəxs barəsində bunu da qeyd edim ki, bu ilki 32-ci beynəlxalq yarışlarında qiraət üzrə ikinci yerdə durdu və qiraəti də eşitməliydi. Əziz tamaşaçılar, proqramımız davam edir. Qonağımız Həbib Məhkamdır, Quran müəllimi, ustadımız. Hacı, bizə behişt əhvalatından bir işarə etdi. Söhbət budur ki, ümumiyyətlə biz belə bir maarifi proqramları təqdim eləyəndə o hissə ki, inzara aiddir. Yəni, insanları pislikdən, günahdan, məsiyyətdən çəkindirmək. O barədə çox danışırıq ki, qeybət etməyək, töhmət vurmayaq ki, bunlar əlbəttə hamısı lazımdır. Yalan danışmayaq, düz iş görək. Amma bu iki bunların nəticəsi nə olacaq? Bəlkə çoxlu müxatəblərimiz var ki, öz fitrətləri ilə də başa düşürlər, pisliklər pisdir, günah pisdir. Bəli. Amma bu iki müttəqi adama Allah nə cür vədələr verilib və cənnəti necə olacaq, bunlardan az danışılıb. Çox az danışılıb, siz buyurdunuz ki, cənnətdir, bağlardır, behişdə bütün meyvələrdən istifadə etmək imkanıdır, hədsiz. Və dünyada olan çətinliklər, narahatçılıqlar orada yoxdur. Və davamını da xahiş edirəm, buyur. Bəli. Sure-i Nəbədə var ki, İnnə lil-muttəqinə məfazən xədaiqə və ənaba. Müttəqi adamla qiyamətdə nəcət dadılar. Nəsiyə nəcət buyurur ki, cənə deyirəm, tikrarı, çünki Quranda tikrar olub. Tikrarda bir lütfi var, təşviq var. Bunlar bağlarda olacaqla, bir qərd-i kafi, və ənaba, ənva əqsam üzümlər. Burada məlum ki, üzümün çox xasiyyəti var. Müttəqi gərək bilə ki, üzümdən bu dünə istifadə eləyə. Bunu pişkan da tövsiyə edirlər. Müntəqiyyənə ərz edəm, üzüm işi behişdə verəcəklər müttəqilərə, dünyə ilə əsən yoxdur nümunəsi burada. Behişdin meyvələri müxtəsidir özünə, bir sabiqət. Xoğub, bir dənə də məsələ var. Şəhət behiş təhli indidən umidvar olarlar, gərək umidvar olarlar. Və elə deyə bizim uşaqlarımız nəcər olacaq? Bu ayətin idaməsində Suriyyə Turda, ki, mən məfahimin ərz eləyidim pəyamların, orada da bu cür buyurur ki, bu ataların ki, uşaqları mümin olarlar, orada bunlara mülhəq olacaqlar, bahəm olacaqlar, ta xoşaqlar çoxsun niyaran qalmasınlar. Bu dənmişdə zərb istəyirəm, abdülsünlər ki, eşidənlər, inşallah ümidi var olsunlar, behişdə varid olmağa və xanadavaya doğru həm olma və xoşaliyə kamil. Bəli, çox təşəkkür edirəm. O barədə bir reportajımız da vardır. Bundan bağlıdır ki, uşaqlar necə Qur'anı öyrənirlər, Türkiyədən göndəriblər, ona bildikdə baxırıq. Bəli, baxaq. Buyur. Öğrencilerimizin Kur'an-ı Kerim eğitimleriyle ilgileniyoruz. Burada özellikle küçük yaşta, küçük yaş grupları öğrencilerimiz var. 4 yaşlarında, 5 yaşlarında, 6 yaşlarında. Onların Kur'an-ı Kerim eğitimleriyle ilgileniyor ve o dersi veriyoruz. Ayrıca Kur'an-ı Kerim'in dışında siyer dersiyle ve namaz da
öğretimiyle de ilgileniyoruz. Bu çocuklar için çok çok iyi ve önemli bir kurs. Çünkü küçük yaşta olan çocukların eğitimi çok daha verimli ve çok daha kalıcı oluyor. Sınıfına gidiyordum. Şimdi yaz tatili oldu. Kur'an kursuna geliyorum. Kur'an kursundan sonra da 3. sınıfa geçeceğim. Elif bağ öğreniyorum. Kur'an öğreniyorum. Çok güzel. 1'e gidiyorum. Yaz tatilinden sonra 2'ye gideceğim. Kur'an kursuna geldim. Kur'an kursu çok güzel. Eğleniyorum arkadaşlarımla. Elif bağ'ı öğreniyoruz. Elif Bağ'dan sonra Kur'an öğreneceğim. Kur'an'ı çok seviyorum. Yaştayken eğitilmeleri, Kur'an-ı Kerim'in terbiyesiyle terbiye edilmeleri onlar için bir kazanımdır ve aileler için de güzel bir tercihtir ki sayıya baktığımız zaman aileler gerçekten bunu çok güzel karşılıyorlar. Her yaştan, küçük yaştan grup yaşında çocuklar var burada ve buraya gönderilip Kur'an-ı Kerim eğitimi almaları isteniyor. Bu konuda da aileler gerçekten çok çok iyi yapıyorlar. Ve göndermeleri hem kendileri hem de çocukları için iyi bir kazanımdır. Maşallah bu reportaj ne de yaxşıydı. Çocuklar, uşaqlar, xüsusilə qız uşaqları Qur'anı öyrənməyə cəhd edirlər. Uşaqlıqdan belə Qur'anla tanış olurlar və yəqin ki bir az, bir neçə yaş böyüyəndən sonra Qur'anın məzmunları və mənaları ilə tanış olacaqlar və ən əhəmiyyətlisi budur ki, bu nəsil, bu uşaqlar ki bu yaşda Qur'anı öyrənirlər, gələcəkdə bunlar gələcək nəsillərimizi tərbiyə eləyəcəklər, yetişdirəcəklər və Qur'anı inşallah gələcək bizim ümməti gözləyir. Təkcə Türkiyədə yox, İranda və başqa yerlərdə və o cümlədən Azərbaycanda da belə Qur'an dərsləri vardır. Hacı, biz təqriblə azana yaxınlaşırıq, Qur'an öyrətmək barəsində bir cümlə buyurasız, sonra azana işləyək. Qur'an oxumaq Bir dənə Allahın böyükləri neymətidir. Qur'an oxu, Qur'an oxumaq zikri cəlidir. İki dənə müştə deyirəm, kutah. Əl-ilmu fəs-səğər kən-nəxşə fəl-həcər.
Bir adam ki, uşaqlıqda elmi, məxsusən Quran örgəşə elə davamı var ki, elə bir daşda qazılıb. Sizin fərmayışının təyidində münərz elədim. Hədis nəbəvi də budur ki, Muallimul Quran yəstəğfiru ləhu kullu şey hətta l-xutu fil-bəhr. Tamam məhlukat aləm, kainat, müəllimi Quranı Allahdan amurzişi, məğfirət istərlər, günahını Allah bəhəşləsin. Hətta balıqlar dəryada. Da bu məqamı demə, əslən qalib təsəvvür edək. Allah müvaffaq eləsin, biz də müəllimi Quran olaq inşallah. Siz də müəllimi Quransın, siz də bizə dua elə. Təfəzzür ilahidir. Bəli. Əziz tamaşaçılar, yaxınlaşırıq azan ləhzələrini birlikdə eşidirik. Allah'a emanet olun.
Bəli, İlahi Süfrə proqramına baxırsınız. Azan Bakı üfüqü ilə Məğrib azanını eşitdik. Allah oruç namazınızı qəbul eləsin. İftar süfrəsində əyləşibsiniz. Çox gözəl ləhzələrdir, mənəvi anlardır. Duanın müstəcab olan ləhzələridir. Allah özü vədə veribdir. Dua edin. İnşallah ki, əliboş qaytarılmarıq. Proqramımız davam edib. Cənab Həbib Məhkam Quran müəllimi qonağımızdır. Quran ayıdır. Qurandan bizə söhbət edir. Reportajımız da var idi. Birlikdə Hacıqa Məhkamda gördük ki, çocuqlar, uşaqlar, qız uşaqları nə gözəl Quran cələsəsində oturmuşlar. Allahın kəlamı ilə tanış oldular və Quranın nurlu sözləri, ibarətləri və ayələri bunların canlarına demək olar ki, nüfuz edirdi və bunları nurlandırırdı. Hacı, Quran müəllimi barəsində gözəl bir rəvayət oxuduz ki, əgər belə bir işi insan görsə, uşağa Quran öyrətsə, kainatda nə varsa canlı, ona dua edərlər, onun günahının bağışlanmasını Allahdan istəyərlər. Bəli. Bəli, bu barədə söhbətici davam edin. Nəcür olur, dənizdəki balıqlar da insana dua eləyir. Açıqlayın bizə biraz. Bəli, Quranda 50-ci ayə Sure-i Taha-da var ki, قال ربنا الذي أعطى كل شيء خلقه ثم هدى. تمام مخلوقات الله لرا هدایت فطری ورید. حتی سوره 8 دوار چی لو انزلنا هذا القرآن على جبل لرأيته خاشعا متصدعا من خشيه الله. چوزو چی داش تمام داش داغلار اگر قرآن نازل بولن متلاشی اولاردلا. پس بوندا شعور وار. Fərancı bir cavab verək buna, xahişim budur ki, əziz görənlər 44-cü ayə Sure-i İsra-da, 17-ci surədə müraciə eləsinlər. Orada bu ki, tamamı kainə Allahı təsbih elərlər. Və lakin, la təfqəhunə təsbihəhum. Siz bu fəhmi əmiqə yoluz yox, siz düşünməzsiniz nə var. Onu özlə bilirlər nə var. Məsələdə də bu var ki, mə səmiyim o, bəsir o, bahuşim, با شما نامهرمان ما خاموشیم الا بالغ از عالمنده بیرون نجور استغفار لسه معلم قرآن ها اما الله بیلیب چی بیروبت چی پرده وار جزیزون قباقه بله سیزه او شعور گختو اصلا بیشون ولیکن لا تفقهون تسبیح هم بیزده او قدرت الله یارات میبت شوق دیجه چالش میاد در آزیج دیتمه جهت تعبودن قبول الیا آدمان روح تسلیم اولمسا ایمانında اشکال olar. Bəli, çox yerlər vardı ki, bizim ağlımız, düşüncəmiz ona... Yoxdur, xeyr, məhduduq. Çatmır. Çatmır. O ki, ayə 19-ı surə Alimrəndə var ki, İnnə dinə indəlləh əl-İslam. İslamdan mura ki, məqbuldə Allah dərqahında, İmam-ı Sadiq əsələm buyur ki, əl-İslam huvə təslim. Gələ Allahın əhkamının əmrini qabanda təslim olar. Sən çəşm. Nəcə desən, iddian olab. Bu da təslim olunsa, müsəlmançılıqda zor aparar. Bəs o hissə ki, biz ağlına, düşüncə ilə bilməliyik, onlar nədirlər? Ki, ola biləndən sonra... Bəli, baxın, bir... Bir tohiddir, Allahın bir... Bəli, bizim əvalimi qeybi varımızdır. Bugün deyilə metafizik, mavara o təbiyyə. Müttəqi adam xaric əz şuuru dərcəcə etiqad yetirək. Burada ki, müttəqi ola bilər. Və Allah əcəbrə etiqad edilməsə, təqva ona şamil olmaz. Bizim aləm şuhuddan, xaric aləm var ki, çün əqlimiz çatmır, deyək çəşm. Nən ki, əqlim çatmır, qəbul eləmərəm. Ma la yudrək o kulluh, la yudrək o kulluh. Abi dərgara əgər nətvan keşid, lik qədri teşnəgi bayət çeşid. Çox səhva bilmərək. Məsələn, bir də nümunə deyim, sonu var ki, Nəmridə Muriçə vardı. Muriçə Həzrə Süleyman gələndə Muriçələr deyir ki, gedin yuvalarıza, bunların əqli yoxdur, sizə əyəxlallah. Sonra deyir ki, siz nabud olasınız, deyəmi, əziləsiniz. Geçiblə, danışmanı da deyiblər ki, Muriçənin cinsi şişədəndir. Əzilməz oğular. Bunlar zizəkarihayı Quran çərdəm cədə dalıca, getməsə bilməz çox. Və bu elmlərin, hətta bəşəri elmlərin
çoxunun da hələ demək olar ki, qabiliyyəti, istedadı yoxdur ki, bu hikmətlərin üstünü aça. Bəli, bəli, amin zaman, əlhəmdülillah, pərdəbərdarlıq eləyir. Məsələn, ayı biz ki, Suriyə Bəqərədə var ki, məsələ ki, İnnəllaha la yəstəxi ən yədə və məsələn, ma bəudətən və ma fəqəha. Pəşə. Xub, canəvərşinasdan pəşənin barəsində təhqiqat ediblə. Əcibdir o. Deyirlər ki, bu pəşə bu rizəliğinda tamam o əzav cəvarı ki, o işətə fildə var, pəşədə var, bəla iki dəndə qanatı var. Bu bir. Saniyən, pəşənin şuuru o qərdidir ki, siz iki dənə tağar fərz edin. Bir dənə böyük tağar burada, biri də 50 metrədə. Bu tağara bir dənə qəz salın. Böyük tağar bir dənə qənd. Biz işlət düşünmərik. Vəli deyir ki, pəşə gərək bu tağar ki, bir dənə qət düşüb. Bu da bu təşkisi, ədəzər pizişki. Deyirlər, pəşədə bu hissi var ki, məmurə o adamın sorağına gedər ki, vitamin B-yi bağladı. Və fi kulli şəyin ləhu ayətun tədullu ələ ənəhu vahidu. Bərgi dərəxtəni səbz dər nəzər huşyar, hər vərəqəş dəftəriyist mərifəti kirdigar. Allahın bütün nişanələrində ibrət var, dərs var insanlar üçün ki, Allahın əzəmətinə, nişanəsinə iman gətirələr və acığa demişkən, təslim olalar. Çox zatları biz düşünə bilmirik, ağlımız satmır. Hərçənd ki, bir məsələyə də işarə etdi ki, elm artıq çoxlu məsələlərin üstünü açır. Bəli. Bir zaman Hacı Məhqam bir söhbət var idi ki, insan necə İmam-ı Zaman ağa barəsində bu şübhə var idi ki, 1000 il yaşaya bilər, 1000 neçə il yaşaya bilər. Amma elm indi dənizdə, okeanlarda bir cürə mövcud, yəni yaşayır, tapıblar. Dəniz ulduzu, yəni sitariyi dəryayı deyil ləfazsa, dəniz ulduzu əgər düz desəm, bu heyvan. Bu neçə milyon ildir bu yaşayır, bunu ölməzdir yəni. Bu bir müddət yaşayandan sonra polip halətinə keçir, dubara yaşamanı davam edir. Dubara polip halətinə keçir, davam edir. Yəni, neçə milyon ildir bu yaşayır bu heyvan. Bəli, elm çoxlu sirrlərin üstünə açır. Hərçənd ki, yenə elm zirvəyə də çatsa Allah. Əslən, bunu bizə qəbul edir. Bizim heç bir belə teori yoxumuzdur ki, yax, bəşərin ömrü bu qədər olacaq. Məhdudiyyət yoxdur. Bəs tədə insanın mühiti zistinə, nə cür yaşaya, nə cür təğziyyəsi ola. Biz bu, hətta Həzrəti Zəkəriyyə zamanı, Həzrəti Məryəm zamanı, ömrülərin həddi mütəhəssir 450-500 il idi. Bəli. Bəli, bu cür idi. Bəli. Bəli, İmam Zaman barəsində cəhəbinə qail olaq. Və deyir ki, Allahın iradəsi ola. İmam Zaman diri qala, əslən, qutuldu hər zat. Dəni həddimin təsəvvür eləmək olmaz. Düzdür. Bəli. Xuda ilkin cəhan payəndə dərəd, təvanəd hüccəti ra zəndə dərəd. Bəli, bəli. Çox təşəkkür edirəm. Farsi şeirlər, misallar da Hacı Məhqam deyir, Quran müəllimidir. Uzun müddət Quran dərslərində olubdur və tələbələri də müxtəlif olub. Ona görə Fars şeirlərdən, misallərdən çox istifadə edirsiniz. Atatürkçü yoxdur, Atatürkçü deyərdim. Onları tərcümə eləmək də çətin deyil o şeirlərdə. Yox, çətin deyil. Sizə ömrümdə tərcümə eləyə bilirəm. Mənası buyurdu ki, o Allah ki, tamamı məxluqatı eləyə bilir, payidar saxlasın, rəxnə dəyməsin, İmam-ı Zamanı eləyə bilər ki, payəndə saxlaya ölməyə. Bu, onun mənasıdır. Vəxti, innəhu ələ kulli şəyin qədir olsa Allah, hər zat həl şədərdir. Genə ruhi təslimə yetişir bu. Bəli. Yəni, bunların köşkləri hamısı təslim məqamına yetişir ki, təslim olmalıq. Allahın iradəsi, əzəməti və qüdrəti müqabilində və dinimiz o zaman imanımız daha artıq kamilləşir. Fasilə verəcəyik. Yeni serialların birindən, bəli, Muxtar serialından epizodumuz var, ona baxaq. Çadırda kimsə var?
əlindən xəta çıxsa xəncərlə başını üzərəm. Qılıncını mənə ver. İnanın ki, mən yol kəsən deyiləm. Danışma. Bu qılıncı o qədər itidir ki, əlimin bir işarəsi ilə səni cəhənnəmə vasil eləyər. Dedim ki, qılıncını mənə ver. Əllər arxaya. Tez ol. Dönə bilərsən. Bağışda, bacı. Sizin çadırınıza girmək fikrim yox idi. Çağırdım, cavab eşitmədim. Cavab eşitmədin deyə başını içəri saldın ki, içəridəkilərdən xəbərdar olasan? Ağlın kəsmədi ki, bu çadır səhrada öz-özünə bitməyib, sahibi var. Niyə sahibinin icazəsi olmadan içəri girdin? Siz düz deyirsiniz. Səhv eləmişəm. Kimsən? Müsafir. Nəçi olduğunu soruşmadım. Soruşdum kimsən? Adəm övladı. Nə yaxşı. Elə bildim yırtıcısan. Düşmənlərimin qorxusundan gizli səfər eləməyə məcburam. Getdiyim yeri gizlədirəm ki, izmi tapa bilməsinlər. Necə də axmaq düşməndir. Sənin kimi elə həqiqətsizdən kim qorxar? Bu dediyin düşmən kimdir ki, onun qorxusundan səhralara düşmüsən? Düşmənlərin bir dəstə heyvandılar ki, Peyğəmbərin əhl-i beytini Kərbala çölündə tikət kələdilər. Onlara adam demək insan üçün təhqirdir. Onda kim olduğunu bilmək vacib oldu. Mən Kərbala şəhidlərindən birinin həyat yoldaşıyam. Mən də sənin kimi yezidlərin əlindən səhralara düşən bir adamam. Züheyr İbni Qeynin adını işitmiş olarsan. Sən mərhum İbni Züheyrin xanımısan? Bəli. Adım Dilhəmdir. Bəs sən? Mən Muxtaram. Əbu Ubeyd Səqəfinin oğlu. Deməli, həmin müntəqimi kərrar sənsən. Müntəqimi kərrar? Bəli. Güclü zərbə indirib, intiqam alan. Bağışda, bacı. Bərahud çölündə tək-tənha nə eləyirsən? Hekayəm o qədər də maraqlı deyil. Mən burada Züheyrdən ayrıldım. Züheyr Hüseynə tərəf gedəndə mənə təlaq verdi. İstəmirdi ki, düşmən Züheyrin xanımı olduğu üçün mənə zülüm versin, ya da mənə əsirliyə götürsün. Əhd elədim ki, Yezidin ölüm xəbərini eşitməmiş, bu səhradan getməyim. İstəyirəm, Züheyrin məni boşamasının əvəzini çıxım. Sübhanallah. Məcnunluq elə budur. Muxtar serialından bir hissəni gördük. Həqiqətən bu seriala hər vaxt insan baxır. Onda demək olar ki, maariflənmək ibrət dərsi və bəzən də bu epizodda deyilən kimi məzlumluq daha çoxalır. Ki, haqq yola geçsin, İmam Hüseyn və Əhl-i Beyt Əleyhissəlamın yolunu seçsin. Cənab Məhkam qonağımızdır, hacı. Bu seriala baxdıq yenə, müminlərin nişanəsindən deyin. Qur'an necə müminlərin nişanəsinə işarə edir? Müminlərin dərəcatı var. Bəli, həqiqi müminlər, 2-ci və 3-cü ayəyə Sure-i Enfal'da vardır ki, İnnəməl müminun izə zükrəllah və cələt qurubuhum və izə tüliyyət ələhim ayətu zadətum imanu və əla Rabbihim yətəvəkkəlun. Şəxəsələrindən biri budur ki, bizdə gəlir, bizdə ola bu əlamətlərdən. Biri budur ki, Allahın adı gəlmanan
İki cəhətdən bunların qəlbləri titrər, lərzan olar. Bir Allahın əzəmətinə xatir, min xəşyətillah. Bir də ehsas-ı məsuliyyət Allah dərqahında. Çünki özlərin layiq bilməz də bəndəlikda. O babdan ehsas eləşi biz heç sadıq Allahın. Yəni, biz görəmmirik. Be or məruf, məruşi ormazda özlərin heç sad bilərlər. Dər bərabəri naməhdud həqləri var bunların. Çünki fərhiqdə adamdırlar. Həqiqi müminlər fərzanədirlər, fərhiqdədirlər. Mesela o mərifətləri yuxarıdır ki, özlərini əsih bilirlər. Həm Allahın əzəmətindən qorxarlar, lərzanırlar. Həm ehsas məsuliyyə Allahın dərqahində ürəkləri titrər. Bir dənə şair-i xoşluq İmam Hüseyn əleyhissalamın dilicə bir beyt şeiri deyib, xoşbəxtanə türküdür. Deyir ki, İlahi adun gələ, qulbəc xəzan tək əsərəm mən. Adun gələ, qulbəc xəzan tək əsərəm mən, bir aduvə min oğlumu qurban kəsərəm mən. İkinci nişanəsi budur ki, həqiqi müminlər Qur'an təlavət ya özləri eləyir, ya eşidələ, məfhumuna təvəccüh edərlər, imanları çoxalar. Həmişə tərəqqid edirlər, dərcə vurmazlar. Üçüncüsü, işlərində dünyada fəqat Allaha təvəkkül edərlər. Allahdan pıştibanlıq edərlər, özləri də işlərlər. Təvəkkülün formulunu deyim, xodiyari, özü işləmək, bələ və Allahdan şəməl istəmək, müsavis və təvəkkül bərxuda. Xodiyari, xodayari müşəvvət təvəkkül. Özün zəhmət çəkəsən. Hədəfə yetişməyə, Allahdan da kömək istəyəsən. Buna deyil də təvəkkül. Və ya tənbəlliklə Allah tapşırmaq bu təvəkkül mənasıdır. Dördüncü nişanəsi namazı iqamə eləllə tamam şəraiti ilə. Namazı ba xasiyyət, namazı ba ruh ki, insanı tərbiyə elər. Beşincisi, tamam imkanatlarından cəmiyyədə əsas məsuliyyət eləllə, məhrumlara, niyazmənlərə xidmət eləllə. Mali, cani, elmi, hər nə imkanları var. Xob, yəni xədəmat-i ictimai və qədri imkan. Xob, indi bu yuqların paydaşı nəmlədi həqiqi müminlərin? Üç dənə paydaş var. Biri budur ki, dərəcat və məqamat-i dünyəvi və ahirətdə dərəcə Allah yanındadır, deməyib nəmlə. Çün mübhəmdir, məlum çox yuxarıdır. Yuxarılığı, mübhəmliği dəlili təali bu məqamdır. İkincisi, Allah buranın günahlarını bağışlar, çünki məsirdədir də o. Üçüncüsü budur ki, Allahın məxsus nimətləri buranın intizarındadır. Nümunə deyim, mesela bəhsə xadəmə verim. Necə bu hüquqi banşəsarıq, biduni zəhmət adam ayıbaya alar? Allahın bir dənə nimətlərindən budur. Biduni zəhmət Allah buranın ruzi yetirər. Bəran ki, zəhməti moğə çəşib də o. Allah bizə tofiq versin ki, həqiqi mümin olaq inşallah. İnşallah. Əziz tamaşaçılar, bugünkü proqramı da Qur'an müəlliminin məhzərində sizə təqdim elədi, qısaca olsa işarələr elədi. Proqramımızın imkanı bu qədərdir, yəni işarə həddində ola bilər. Təfsilatını inşallah özünüz kitablar vasitəsilə ya internetdə müxtəlif dini saytlar var, onlardan öyrəşəsiniz. Hamınızı mehriban və mütəala Allaha tapşırıram. Sağ qalın. Dolar boşuydu işte. Boşu anda zindeganınızı nasıl getirdiniz bu zindeganınızı? Valla, bak, sübbetin sonunda Allah teraşül edip, akşam üçünde bir hürmet edilir. Huzur edilir, cemaatine sarkağımız vardı. Ben Mehdi Ferhadı, hududen 5 imzatta taksir aldım dersi. Bu, boşu anda ne işleyiyorsunuz? Oruçlu qanunları tip hobisi aylar uzmərdə işlərinizi görürük. O başlandan sonra, səhəri yiyəndən sonra, namazı qılandan sonra bir saat yatmaq, ondan sonra çıxarıq işə işlər. Oruçlu qanun günləri çıxdınız, səhərin günləri çıxdınız, nəsə getirdiniz? Bu tip ki, rivalı hobisi aylar bilə xərəti oruçlu ola olmuyor. Bu, böyle yay var, qış var. Bu, gəlir şu yaya, biraz əziyyət oluyor adam, biləxərə oruçluqdur, səhər sübhdən,
Təəssübdən çıxır şey adam, bidun üçü bir qəzayiyə, məsələn, tipki məmur ruhayı adidə, məsələn, külümləsə dəndə, ya su içə, ya bir çay içə filan beymən. Bir çətin olur biləmizə, vəli xub da, biləxərə, həm adət eləmişik, həm də... Çətinliyi nəzə tanımlıyız? Çətinliyi, valla elə, biyaz nisbət ayrı cüzdəyə bir... Biyaz istirahatımız çoxaldıyıq, eləyə bilək, mərdumu bu həmli nəqlidə köməkliyə eləyə biləxərə, taksi olmasa olmaz. İndi fərz bugün taksilər hamımızı bilən deyə oğuşluqdur biz işləmiyik. Mərdum müşkili cabıcayı ilə bərkurdar olar, məcburuq bu işi biz elə ruzmərlə işimizi əncam bəyək. Oğuşluq adı qobsaylar göyə gözfər gəlir də, süper məsələn 1-2 saat, 1 saat tıb bevaq şəhərə. Nahada da gəlir, biz havada görürsün, çox istəyir. 1-2 saat onun istirahatı, sonra da sırr axşama iftar edir, axşama çıxır, söyləyə qədər.